90-cı illərdə Qarabağ haqqında bir söz deyiləndə, bir fikir bildirəndə həmişə duyğulanlar yaşayır. İndi də yaşayır, amma o vaxtı biraz başqa ediləcək. O vaxtı meydanda məcburları da görəndə adam çox təsirlənirdi və bütün oyunlarda Qarabağdan o vaxtı Akif Səməd bir şeyə yazmışdı. Adlama Qarabağ oğlan, bir ağ saçlı oğlan var idi, yəni bəndən saçan oğlum indi də ağabdır, indi də oğlandır, qocalmayıb. Adil Abbas'ı bura dəvət edəmək istəyirəm. Qarabağın geçmiş olsun, həm də həm mərcum yəhəl azad keçirəm oğlanım. Bunun üçün mərcum. Allah hamınızı hoş gördü. Buna bana bir şey deyip gelen insanlar oturur. Şimdi gördüm, adı buradaydı. Güllerimiz adı, sağlığıyla bir sözlemiş. Tabii ki kurban kurban olup da onun uşakları, ben bazen neyle yazıram. Hatta yazılan ana bir arzulara kurban kurbana boğun uşakları. Tarçamandır artık. Və biz siyasətçilərimizin bəlkə də 20 ildə görə bilmədiyi bir işi qurban qurbanı və onun uşaqları gördük. Yəni biz yazırıq, pozırıq, çığırırıq, bağırırıq, bütün tədbirlər, konferanslar bir 50 adam, 100 adam orada eşitir, sonra da çıxıb gedirlər araşır. Amma qurban qurbanın Qarabağ komandasını elə bir vəziyyətə, elə bir yüksəklə qaldırdı ki, bütün dünya üzü Argentina, Brazilyadan tutmuş, üzü Yaponiya qədər hamı Qarabağdan danışdı və onun Ağdam komandası olmasından, Qarabağın Azərbaycan olmasından danışdı. Ərsən ki, nə qədər biz əziyyət çəkildi ki, çox əhəmin keyfiyyəti verildi. Yəni, futbol belə bir idmanlıdır. Dünyada futboldan böyük idman yoxdur. Olmayacaq, bir ara şahmat vardı, o da çıxdı ki, futbol. Və Azərbaycanda düzdür, futbol deyirlər, inkişafı görmürük ki, bir qəbəlində bir zirə var, Allah işinə bunu deyilsin, arzu yox ki, zirə də gəlsin, kəfəz də gəlsin, hamısı gəlsinlər, satsınlar, Qarabağın səviyyəsində, qəbələnin səviyyəsində gəlsinlər, satsınlar. Və ya burada dedilər, Qudar mənim də sən dedi, Azərbaycanda, regionda futbol yoxdursa, futbol ifadə inkişaf edəməyəcək. Tək-tək insanların, tək-tək fərqlərin yaratdığı bir komanda inkişaf edərlər. Bütün ölkədə futbol yoxdur, yəni regionlarda futbol yoxdur. İndi kəpəzdir. Sözüm onda yoxdur. Təbrik edirəm hamınızı. Bizi ağlattınız, bizi körlətdiniz, bizi sevindiniz. Həmişə başqa şey ağlayırdıq, bu dəfə yaxşı şeylərə ağladıq. Deməli, Qarabağın kasıb günlərində biraz üzr istəyirəm, danışmaq istəyirəm. Sumqayıtlı oluruq və körpə uşaqlar avtobusun arxasından sallanıb gəlirlər o Sumqayıtdakı o stadiona, dəsin inşaatçı var stadionu nə idi? Yusuf Məlim oldu prezidentdir. Yusuf Məlim də Yusuf Məlim üzr istəyirəm, qardaşların əksin. Yusuf Məlim də prezidentdir. Gəlirlər ora. Təbii ki, bütün onlara gedirdim. Çıxandı uşaqlara deyirdim ki, o uşaqlar deyəm, bu doktordan burada var. Deyirdim, o uşaqları göstərirdim, deyirdim ki, sizə qurban olun. Onların nə evi var, nə işi var, heç nələri yoxdur. Onların bir de siz varsınız, Qarabağ var. Mən onlara ağlat verdiyimdən. Yəni, qalib gəlmə uşaqlar sevindilən gəlsinlər evlərini. Yəni, bizim ən büyük sevinçlərimizin birini siz deyirdiniz və edirsiniz bu sevinçlərini. Qurban 1000 yaşında, komanda 1000 yaşındasın. Mən Azərsunun rəhbərliyinə, özəl və təşəkkür edirəm ki, bu komandanın formalaşmasında təbii ki, çox böyük xidmət və Qarabağ komandasında ən əsas oğru olduğu üçün bizim o dəqiqə futbolçuları trenerləri həftədə bir dəfə dəyişirlər. Bizim metrisi, obrisi, obrisi. Komanda oturuşdu, Qurban Qurbanın komandanı yarattı, oturuşurdu və o komanda artıq gedir, o Bakı Tbilisi qarşıları yolu səkildər, ilə onlara gedir. Yani, i̇ndi o komanda bax eləsə də düz Avropaya bax o qatar, Keplavozla qabaqda gedəcək. Və mən deməli, həmişə qara və yaxud da çövbəldim,
Qarabağ oyunlarına son zamanlar baxa bilmirəm. Öyə gəlib baxmışam. Baxa bilmirəm. Bir də Türkiyə oyunlarına baxa bilmirəm. Çox həyəcanlandım. Adam ürəyə partlaya bilər. Bir dəfə Qarabağda qol vuranda ürəyim getdi. O şərəf durmasında da durmuşdum. Və belə çörünəm, baxıram, pes qapıram, həyəcanlanmam, çığırıram, bağırıram. Həmişə də Qarabağ futbolçularına nə söyləyəm və onu da artıq qəzetlərdə, sayıqlarda yayılın mənim o söyləyəm. Yaxın, dırnaq arasında söyləyəm. Topu belə çox saxlayırlar özlərində. Mən də çığırıram, başı ödürüm, topu akşam evinizə aparırsam, bir o boşluğu, bir geçirdim. O topu evinizə aparmayasın. İndi bu çörü Azərbaycanda zəhrinəsən. Qurban bir daha təbrik, var olun və mən əl boş gəlmədim, gələndə ona görə deyirəm, futbola getmirlər, futbolçudan nəsiz deyirlər. Ya tamaşasız yerdə oynadın, teatr gözlərdə qutadır, ya da azərkeşsiz yerdə futbol qutadır. Bu dəyişəklər, bunu da Qurban məlumə deyirəm, çünki Qurban məlumə çox ədiyə verəcəklər, mən bunu deyirəm, bağışlayıram, aqoriyyəm. Thank you.